bugün ölkəmizdə özəl olaraq və ya universitetlərin nəzdində fəaliyyət göstərən kifayət qədər kollec var. Ancaq bu təhsil ocaqlarının fəaliyyəti bəzi hallarda suallar yaradır. Bir çox ixtisaslar üzrə universiteti bitirən şəxslə müqayisədə kollec məzunu olan şəxsin iş tapmaq şansı daha aşağı olur. Ölkəmizdə kolleclərin fəaliyyəti niyə hələ də özünü doğrultmur? Kolleclərin fəaliyyəti çox təəssüf ki, təhsil sistemindən çox kənarda qalır. Çünki orada dərs keçilən kitablar olsun, dərs vəsaitləri olsun və yaxud da ki, ixtisaslar haqqında məlumatlar olsun, tələbələr o məlumatları öyrənə bilmirlər. Çünki dərs vəsaiti azlığı var, dərs vəsaiti qıtlığı var. Nə internet sosial platformalardan, internet platformasından və yaxud da ki, kitab olaraq heç bir yerdən əldə eləyə bilmirlər. Öyrəndikləri məlumatlar isə çox təəssüf ki, universitetə qəbul olduqdan sonra heç bir işə yaramır. 2019-cu ildə təhsil haqqında qanuna edilmiş dəyişikliyə əsasən kollec məzunları subbakalavr kimi ali təhsil müəssisələrinə qəbul olmaq imkanı qazanıblar. Əslində bu qərar gənclərin kolleclərə meyllənməsinə müsbət təsir göstərib. Lakin hazırda kolleclərin maddi-texniki bazası müasir tələblərə cavab vermir. Etiraf edək ki, hal-hazırda ölkədə fəaliyyət göstərən orta ixtisas təhsil müəssisələri kolleclər müasir dövrün tələblərinə və əmək bazarının standartlarına cavab vermir, yəni onların hazırladığı kadrlar əmək bazarında o qədər də uğurlu olmurlar. Bunun bir neçə səbəbi var. Belə ki, orta ixtisas təhsil müəssisələri kolleclərin maddi-texniki bazası, kadr potensialı müasir dövrün tələblərindən kifayət qədər geridir işə qəbul prosesində biz daha çox savadlı şəxslərin yox, kolleclərin rəhbərlərinə yaxın olan şəxslərin belə də işə qəbul edildiyini görürük. Digər tərəfdən müasir innovativ yenilikləri biz orta ixtisas təhsil müəssisələrinə gətirməliyik. Bir sıra yeni ixtisasları ali təhsil müəssisələrinə alıb kolleclərə verməliyik ki, gənclər meyllənsinlər. Mütəxəssislər bildirir ki, təhsilin keyfiyyətinin artırılması üçün kolleclərin nəzdində laboratoriyalar yaradılmalıdır. Bundan başqa, inkişaf etmiş ölkələrdə insanlar əmək bazarına daxil olmaq üçün daha çox kolleclərə üst tuturlar. Beləcə, cəmi 2-3 ilə mütəxəssis kimi çalışa bilirlər. Həm söhbət olduğumuz ekspertlər də düşünür ki, eyni təcrübəni Azərbaycan da tətbiq etməlidir. Bunun üçün ilk növbədə dövlət qulluğu haqqında qanun dəyişdirilməlidir. Qanun imkan verməlidir. Deməlidir ki, kollec məzunları da işə qəbul imtahanlarında iştirak edə bilsinlər. Nərmin Murad, Xəyal İskəndərov, APA TV.